Sizin bax bu yerinizdə Kənan Əməm rejissor qeyd etmişdi. Vay Hələçmişdi. vay vay. Dəyişmək olar <laughs> mən bu məni təqdim etmişim bu ora cəmiyyətə. O da mənim səfərlərindən bir idi. Rejissor kimi bəyənmirsiniz? Rejissor kimi maraqlı ideyalar olurdu əslində, hə, bizim filmimizdə olurdu maraqlı ideya, amma onu həyata keçirmirdik. Kimdir İlkin Həsəni? İlkin Həsəni çələp aparıcı prodüser. Bir az da aktyor. İlkin e, ilk foto sənəti ilə başladınız. Deməli, ha. Mədəniyyət Turizm Nazirliyində foto müsabiqədə 3-cü yer tutdunuz. Ondan sonra Fransa da keçirilən foto müsabiqədə 1-ci yer tutdunuz. E, həvəs yaranmışdı sizdə. Həvəs yaranmışdı deməli, e, ATAM Dövlət Televiziyasının işçisi idi o vaxtı 90-larda və e, ara sıra məni aparırdı vəzi verilişlər <laughs> var idi, sonra nə bilməsə, sehrli güzgü filan. <laughs> yəni otururdum Şeirzad filan öyrənirdim ki, mən gedəcəm orda şəir deyəcəm. <laughs> Və məni televizorda göstərəcəklər xəbərlərdən əvvəl. Və <laughs> bütün dostlar, nə bilim, sinif yoldaşlarım, bütün nəsil otururdu <laughs> televizorun qabağında ki, indi birazdan bizim uşağı göstərəcəklər. Və e, artıq baxdım ki, məsələn, e, 1-2 dəfə efirə çıxandan sonra məndə bir efir sevgisi də yarandı. 11-ci sinifdə artıq e, hüququşunos olmaq istəyən il, İlkin qəti qərarını verdi ki, mən artıq hüquqşinas deyil də mən incəsənət sahəsinə ə, daxil olmaq istəyirəm. Bir il kinooperatorluğum sirlərini, yəni o vaxtki dövrü üçün, 2000-ci il üçün ə, nə imkanlar var idisə incəsənət universitetinin təbii ki, zəif bazası filan, amma ə, əldə nə imkanlar var idisə ə Allah rəhmət eləsin Şərif Şərifov kino operator, professional kino operator birləşəndə bizə onu çalışdı ki, öyrətsin. Bizə deyirdi ki, siz əgər fotonu bilmirsizsə, siz kino operator ola hə, bilmərsiz. Ona görə də, yəni ilimiz elə İncesat universitetinin laboratoriyalarında filan, nə bilim, plyonkaları yuyurduq, şəkilləri çap eləyirdik. İlkin pozbaş. Mhm. Soru buğlama. Aha. Ardı nə olacaq? Ümumi mətbəxi sevirəm də məndə. Ola bilsin gözbüz olsun. Pozbaş adı ümumiyyətlə layihəmizə uğur gətirdi deyə. Yəni vaxtiykən e, o adın müəllifi də özüməm. Vaxtiykən istədim ki, bəlkə nəsiz bir dəyişiklik elə filan zad. Sonra gördüm yox o, elə bozbaş bozbaş filan tanınır deyə, elə kimsə nəmin axtarışa belə verəndə, kimsə nəyisə danışanda və e, 2000-lərdə deməli belə bir o bayağı müğənnilər haqqında belə bir deyim də var idi ki, flankas bozbaş müğənnidi. Atom mağazinin sonunda bizim bir rubrikamız var idi ki, hansı ki o müxtəlif dublyajlar eləyirdi, ki, ondan sonra xarici kliplərlə yerli müğənnilər və həmin o yerli müğənnilərin də əksəriyyəti hər zaman e, o bu bozbaş olurdu. Gedək sənə güldərəm, səni gülə döndərdim. La istəsən anamı, sizə elçi göndərim, amma anam bilməsin. Amma anam bilməsin. Bu şəhərdə, aha. Əvvəlcə sizi kimi başlamışdılar. Sonra artıq səhnələrə çıxdılar, böyük səhnələrdə, artıq konsertlər 3 gün, 5 gün. Niyə poz baş elə ancaq belə deyək də film kimi yadda qaldı. Çünki mən belə bir şey deyim ki, bizim deməli o vaxtı hazırladığımız bəzi bəzən də yəni əksəriyyət elə idi. Artıq biz efirə çıxandan sonra, yəni personajlar, obrazlar tanınandan sonra bizim efirimizdə belə bir kiçik bir fişqamız var idi ki, biz eee çəkdikimiz videoya bir balaca sürət verirdik. Hı -hı. Yəni onun standart adi bildiyimiz sürətlə deyil də bir ıı, 10% çoxaldırdıq onun sürətini və avtomatik olaraq danışıqlarda belə bu, bu, bu səs də çıxırdı. <laughs> ə, və ə, film yoxsa səhnə deyə çox düşündük ki, çünki bizim bir möyəyyəm layihənin bir etabı var da, bir piramidası var. Təmaşaçı bildi. Hə, Bozbaş Pictures ağdan baxdıq. Bozbaş Pictures, nə bilim, siyazən baxdıq. Növbəti nə olacaq? Çox fikirləşdik və gördük ki, ə, bizim konsert ə, kimi böyük bir tamaşaçı auditoriyası ilə qarşısına çıxmağımız ə, mümkün deyil. Ə, çünki tamaşaçı ola bilsin ki, bizi elə qəbul eləmədi. Ə, televiziyada baxdığı həmin o personajı orada normal danışığını görəndə tamazatçıya bir balca qəribə gələcək ki. Yəni bu axı efirdə tam başqa cür idi onun hərəkətləri, onun danışığı, səhnədə tam başqadır. Fikirləşdik ki, bəlkə film kimi ortaya nəsə bir iş qoyaq və 2014-cü ildə E, bir risk eləyib. Çünki 2014-ə kimi hələ e, səfirləmirəmsə yerli Azərbaycan filmləri çıxmırdı kino teatrlara. Kino teatrlarda ancaq Hollywood filan, Hı -hı. E, Rusiya istehsalı filmləri olurdu və bir kino teatrı var idi, Nizami kino teatrı. O da türk filmlərini artıq Hı -hı. gətirməyə başlamışdı. Və elə həmin o illərə təsadüf elədi ki, o kino teatrlar qarşısında e, o qızların eh haykırdısını gördüm, türk aktyorlarına olan marağı gördüm, izdihamı gördüm. Ha, kvanc. O lezvaları gördüm, <laughs> o ürəy getmələri gördüm, nə bilim. Bunları gördüm və fikirləşdim ki, bəlkə nə vaxtsa bizim də filmlərimizdə demirik həmin o səhnələr olsun, amma bu izdihamı bizim filmlərimizdə eləməyə olardı, yəni çalışsaq. Niyə də olmaz. Və 2014-cü ildən e, sonra prodüser olaraq mən Orxan Mərdan və Müşfik Şahverdiyev biz 3 filmlə başladıq, çəkiliş planizat elədik və vizyona gırdik, kino teatrlarına gırdik. Biri Xuhan filmi idi, biri Hı -hı. My Name'imiz intiqam filmi idi və biri də Eye Brilliant filmi idi. Nə şeydir qaspun bu? Qaspunu verin. Nə qaspun ha? Nə qaspun ha? Qas Bir də qaz gəlir, biz qaz turbasını çoxdan kəsib tuturamışam. Bir də Acun İlyucaliyə baxın, o da ilk başlayanda elə başlamışdı. Yəni <laughs> sizin kimi başlamış, gülməli sujetlər təqdim Hı -hı. eləyirdi amma sonra artıq milyonçudur. Siz də bu layihəni götürüb Türkiyədə və yaxud nə bilmirəm Rusiyada eləsəz məsələn, bəlkə də milyonçu olardınız. E, bəzən bizi hər zaman e, müqayisə eləyəndə, yəni qonşu ölkələrdə, yəni ən ə standart olaraq həmişə olur Türkiyə. Iı, bəs Türkiyədə belə də axı, bəs Rusiyada belə də axı. Bəs görürsən, onlar necə inkişaf eləyirlər. Yəni mən ıı, hər siz zaman deyirəm ki, siz axı demirəm ki, ki yatmışsınız. Siz də inkişaf edirsiniz yor, biz axı. Biz də inkişaf edirik, amma bu inkişafın da bir hansısa bir mərhələsi var. Gəlib çatırsan ki, görürsən ki, yoxda bundan sonra artıq sənə hansı bir güc lazımdır, hansı bir bəlkə də dövlət dəstəyi lazımdır, hansısa bir, nə bilim, nəsə lazımdır kimi. Okay, mən bura kimi özüm gəldim Hı -hı. çatdım, amma bundan sonra mən sənə lazımlıyam, mən auditoriyaya lazımlıyam. Yəni mən deyəndə ümumi olaraq Hı -hı. da gördüyümüz o işlər filan ola bilər. Bu insan anasının aldığı o üçün kreditini verə bilmir ay kişi. O qumar oynamağa pulu necə çapır bax məna o maraq. Kim idi bax o şəmi? O şəmi o vaxt o tip insanları tez-tez görürdüm. Həm cəmiyyətdə, Hı -hı. həm Nə bilim, işimlə bağlı həm, yəni hər yerdə görürdüm də, yəni avtobusda, takside, nə bilim, tez-tez qarşıma çıxırdı o tip yəni, insanlar. Yəni şəmlər çox uyğundur. Qəşəmlər hə, çox uyğundur. Biz də belə qərarə gəldik ki, eee, bir şəmi və bir də ki, bir şüşə obrazına yaradaq. Şüşə obrazda həmin o şəmlənin yanında olan, həmişə ona prodüserlik eləyən, nə bilim, o Hı. şəmi haqqında yaxşı o, o fikir yaratmaq istəyən o prodüserlər var idi ta ki Hı -hı. bu dəqiqə müəllim gələcək narahat olmayım. Hı -hı. Ha birdən yerelinin yerelinin orada birdən yerelimdən bir ağ tez çay gətirib üçün falan kəs müəllim gəlirdi. Falan kəs müəllim də gəlirdi, baxırdım görürdüm ki, yəni bu bildiyimiz şəmi müəllim də. Bu mahnıları hardan tapırdınız? Bu mahnıları hard... heç heç yanda eşidilən. Bu mahnılar o vaxtı sözü ha. yazılırdı onlar, yoxsa ha, ha mahnılar yazılırdı, mahnılar yazılırdı və disklər MP3 diskləri var idi o vaxt. Səvuhi səs yazma studiyası buraxırdı. <laughs> Yanvardaydı. Hə, hər yerdə idi. Hər bütün metrolarda idi. Bütün keçidlərdə var idi. Hər yerdə var idi və onların trenddə olanları var idi da məsəl üçün. Trenddə olanları e, onda seçirdim ki, məsəl üçün bu metronun yanından keçəndə Farkı, aha, flan mahnı eşidilir. Üstündən bir gün keçirəm, başqa metron yanından keçəndə görəm, aha, yenə də həmin o mahnını burada da qoyublar. Onda artıq trend elə formalaşırdı mənim üçün aha. ki, aha, deməli buna qulaq asırlar və biz bu mahnıdan nə sə eləyə bilərik. İlkin şoşu, şirin, ağsaqqal. Əlaqət. E, Əlaqət və sonradan qılman, qılman gəldi Bə də. Və? Ən pis xüsusiyyətləri, bax o uşaqların arasında nədir? Ən pis xüsusiyyətləri. <laughs> Mübahisələrimiz həmişə olurdu yatmaq üstündəki uşaqlar, yəni çox yatmayaq, səhər duraq çəkək. Onların arasında bax o adını sadaladıqlarımın Hı. arasında daha çox tamaşaçı kimi çox istəyir. Kimi sevir. Ola, tamaşaçı onun biraz çətində deməkdə. Məsəl üçün Elə rayon olub ki və yoxdur elə bir bölge olub ki biz getmişik. Ümumiyyətlə yəni 6 əsas personaj idi də bizdə Vozbash Pictures-da. Yəni 5 nəfər qalırdı kənarda, heç kim ümumiyyətlə biz tərəfə baxmırdılar da. Hı -hı. Hamı deyirdi ki, fəlakət, fəlakət, fəlakət hanı, fəlakəti verin mənə. Fəlakətdən şəkil çəkdirəcəm. Mən bax belə bir tamaşaçı sevgisi var idi fəlakətdə. Üstündən bir bir həftə, iki həftə filan zəət keçirdi, gedirdik hansısa başqa bir rayona. Ha, orada gəlib avtobusumuz axırdı laqı. Qılman hanı, Qılman, Qılman biz Qılmanı istəyirik. <laughs> Burdurda adenoid var. Nə var? Qulağım ala var. Burdurda adenoid. adenoid. Adenoid burununda adenoid var. Nədirsə məcəllə. Niyə gəyəm? Alətləriniz hardadır? Sən mənə deyirsən, səntidirsən, adenoid deyəndə yəni nə deməkdir o? E, i̇lkin, bir neçə bax öncə bizdə sizin bax bu yerinizdə Kənan Memre rejissor əyləşmişdi. Dəyişmək olar bu? Əyləşmişdi <Gülüşməksinizdir> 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 və dedi ki, mən ondan soruşdum, Bozbaşla bağlı. Dedi ki, hə, onları mən səhnəyə təqdim etmişəm və bu mənim ən böyük səfərlərimdən biridir. Hansı kimi hiss edirsiz? Yəni Murtəpa midur? Bir də toyuq. Amma bozbaş da qəşəng yeməydir. Dadına baxalım istəyirəm. Çoxdular, baxmışam mən təqdim etmişəm bu ora cəmiyyətə. O da mənim səfərlərimdən biridir. Kənanın müəyyən ə, həyatının müəyyən fazaları olur da onun da. Məsəl üçün Kənan bu fazada, tutaq ki, də nə bilim 2020-ci il fazasında Kənanın uşaqlıq eliyir. Hamıda ətrafıdakı hər şeyə fikir verməyir. İndi uşaq qəlblidir, filan zəhət, nə bilim, dilində başqa şeydir, qəlbində başqa şeydir. Sonra Hı -hı. müəyyən bir vaxt olur ki, Kənan olur, Mehriban, gözəl bir dost, bayramlarda, nə bilim, ad günlərində filan zəhət e, yada salır, danışırıq filan. Arada misal üçün elə olur ki, indi bir, biz bir-birimizi demək olar ki, bir 20 ildən də çox tanıyırıq da Kənanla və ə e, onun da sıfırdan necə başlayıbsa, bu sə bu sənətə necə gəlibsə, kliplər filan zə, mənim də sıfırdan necə o, radio, sonra televiziya filan, yəni bir-birimizin gözünün qarşısında olub da bütün bunların hamısı və e, Kənanla qarşı heç vaxt mənim hansı bir kinim filan, nə bilim nifrətim ümumiyyətlə ola bilməz, çünki adam bilirəm ki, qalbi necədir. Sadəcə olaraq Kənan e, şounu çox sevən insandır. Bir balaca o onun süni şouları olur. Bir balaca <laughs> o publikaya oynama məsələsi var da. <laughs> olur ki, Kənan bəzən e, abartır. Amma Kənan dostumuzdur, baxmayaraq ki ilk filmimiz e, yəni o vaxt düşünürdük ki, uğurludur, amma sonra ikinci, üçüncü filmimiz olandan sonra başa düşdük ki, bu uğurlu olmuyor, bəsində uğursuz işimiz oldu. Kənan da işləmişdi. Ha Kənan işləmişdi, bəli, ha. Ə, amma e, Kaman məsəl üçün clip maker kimi e, maraqlıdır, aktyor kimi maraqlıdır. İndi də son vaxtlar TikTok TikToker kimi gündəmə gəlib və rejissor kimi bəyənmirsiniz? Rejissor kimi. Rejissor kimi maraqlı ideyaları olurdu əslində, hə, bizim filmimizdə olurdu, maraqlı ideya, amma onu həyata keçirmirdik. Tək sizdə deyil də dəfələrlə rastlaşmışıq belə oğlanlarla ki, Hı -hı. şəxsi münasibət, əgər qaydasındadırsa, Hı -hı bir-birlərini ittiham etməyəcəklər. E, amma elə ki şəxsi münasibət biraz e, belə də deyək də artıq soyudu sayə, nə səbəb olduysa artıq bir-birini ittiham edəcəklər, təqrir edəcəklər. Nə dərəcədə də doğrudur. İndi biz e, sosial şəbəkələr dövrü onu göstərdi ki, hər şeyi göstərdi də. Ailə, ev, maşın, maşının içi, var da çoxun içi. Hə, mən səhərlər bunu eləyirəm, mən axşamlar bunu eləyirəm, yatanda belə yatıram, duranda belə dururam. Və artıq hə o, o adiləşdi. E, Baxın, sosial şəbəkələrdən söz düşdü, belə deyəcəm. Artıq mənə elə gəlir, bilmirəm, bəlkə siz də bunla razılaşarsınız. Televiziya kanallarının əhalinin yardan çoxu baxmır, izləmir. Bəli. E, biz onları necə qaytara bilərik? Necə düşünürsüz? Necə bir verilişlər olsun ki, tamaşaçı oturub baxa bilsin. Deyim hansı verilişlər? Bugün bu gün bu verilişləri eləmək olmaz dedikləri verilişlər olsa, hə, o zaman tamaşaçını qaytarmaq olar. Mhm. Bu mövzulara toxunmaq olmaz. Hı -hı. Deyilən, məsəl üçün, mövzulara televiziyalarımıza o, gətirsək, qırmızı xətti keçməliydi onda biz. Iı, yox, təbii ki, televiziyanda öz qırmızı xətti var. Yəni ıı, sadəcə olaraq müəyyən ıı, həm mövzu baxımından, həm ıı, ümumi istərsən, məsəl üçün, ssenarilər olsun, serial ssenariləri, film ssenariləri. Müəyyən şeylər var ki, yəni onlara toxun, toxuna bilmirik. Son illər ərzində ıı, televiziyalarda, yəni yerüstü yayımından gedirdi söhbət. Hıh. E, i̇ctimai televiziyası sonra, eee, dövlət televiziyasında da çox böyük yeniliklər var və e, burada olduğum üçün deməyəcəm, amma, eee, necə ki, müharibə dövründə 2 il bundan öncə bizim bir informasiya qıtlığımız var idi. E, çox həyecanlı bir günlər yaşayırdıq biz və hamı xəbər almaq istəyirdi ki, görəsən nə baş verir görsən nə oldu görəsən necə oldu və o zaman artıq Bakı TV-ni mən sevdim. Hı -hı. Yəni bir ə, kanal olaraq sevdim ki, yəni adamlar həm operativ oldular, həm nəyi necə var elə də çatdırdılar. Ə, müharibə bölgəsindən, başqa yerlərdən, digər yerlərdən, yəni qalmışdıq belə də, yəni YouTube-da qalmışdıq ki, görək yəni Bakı TV-nin yəni səhifəsinə görək nə yeni xəbər yəni. olacaq, nə yüklənəcək. Yəni bu baxımdan da Baku TV 2 e, il bundan əvvəl necə möhrünü vurdusa, elə də qalxa qalxa gedir. İlkin Aha. sözü üzə deyən adamsınız. Hansı aparıcı sizdə qıcıq yaradır? <laughs> bu gün internetdə sosial şəbəkələrdə ən çox söylən kimlərdirsə Mm -hmm. Onlarda qıcıq yaradır. Kimin ki şəkli daha çox qaba qarışınıza çıxırsa, mən bilirəm ki, mən orada artıq baxıram ki, görürəm altdan bir 500 şərh var. O şərhləri oxumaq üçün daxil oluram ki, görüm yəni ən kreativ kim sөyüb o aparıcını. Mm hə, -hmm. ona görə də bu günki gündə sosial şəbəkələrdə ən çox kimlər söylənirsə, onlar da yəqin ki, qıcıq yaradır ki, söylürlər. İlkin bax həm show biznesdə idiniz, həm show biznesdə değildiniz. Bir tamaşaçı kimi kənardan necə Hı. görünür show biznesimiz? Ü, i̇ndi çox maraqlısız. Nədə o maraqlısız? Çox maraqlısız. Bilirsiz nəyə görə maraqlısız? Mən atəv mağazina apardığım bir ə, zamanda təbii ki, indi bir bəlkə də 20 ilə yaxın vaxt keçib həftən şənbə günü saat 23:00-da canlı yayımda mən çıxırdım. 1 saatlıq efirimiz var idi və 5-ci gün bizim anonslarımız yayımlanırdı. Məsəl üçün Aygünlə Elaris bu həftə nə bilim Aygün hmm. Elarisə bunu dedi. Danq. Hmm. Nə bilim falan kəs, falan kəsə nəsa dedi. Falan tədbirdə nə bilim nələr yaşandı, nə oldu. Bu anons efirə gedən kimi mənim telefonum susmurdu. Oğlar dost tanışlar. Oğlar dost tanışlar yığırdı. O qədər bu sahədən uzaq olan, nə bilim, həbsxana rəisi yığırdı mənə ki, ay İlkin, oturmuşuq burada işdə. İşte, sən Allah, o Elariz ağuna nə deyib, bir də nə dinəndə mənə də. Sən məncə ürəyimiz partdadı, mən səhəni gözləyə bilmərəm. Sən məncə nə olub, nəyə görə dalaşıblar? Yəni o qədər maraqlı idi insanlara. Adamlar o bir günü gözləmirdilər. Adamlar anonsgedən kimi yığırdılar ki, Doğrudan belə olub. Nə deyib ki ona? Nə bilmə, bax bu məlumatları əldə eləyir. Amma indi hal-hazırda maraq demək olar ki 0. Bundan sonraki hədəf nədir sizdə? Bundan sonraki hədəf təbii ki media sahəsində ə, müəyyən arzularım da var, müəyyən planlarım da var. Və inşallah ki canımız sağlam olsun, ətrafımızda da sağlam insanlar olandan sonra balas da maliyyə olandan sonra düşünürəm ki, o media sahəsində müəyyən işləri var ki, onları görmək istəyirəm. Gənclərə nə deyərdiniz? Bizim vəyliş vasitəsi ilə. Gənclərə deyərdim ki, gənclər, ə, bugünkü gündə olan o sosial şəbəkə sevgisi, orada tanınmaq, ondan sonra oradan pul qazanmaq, okey, onları başa düşürəm, amma bir gün olmayacaq. Bir gün yəni sadəcə olaraq bir xatirə kimi qalacaq ki, vaxt var idi biz 3 dəqiqəyə bu qədər pul qazanırdıq ən rahat yolu seçmişdiyi və sərvələ xır ama ortada olan müəyyən sənin sənətinin, sənin sevdiyin bir peşə var ki, onun ardınca gedib daha da inkişaf elətdirə bilərdin amma sən onu eləmirsən.